Bu günlərdə ölkə olaraq, xalq olaraq, millət olaraq biz zəfər gününü qeyd edirik. Və əlbəttə ki, ötən il 44 günlük vətən müharibəsi zamanı şəhid olan, qazi olan qardaşlarımızı xatırlamağa özümüzə borc bilirik. Bu mövzuda, bu məsələdə ən həssas məqamlardan biri də şəhid və qazi övladlarıdır ki, şəhidlərin övladları bizim üçün bir əmanətdir və biz o əmanəti göz bəbəyimiz kimi qorumalıyıq. Onların xoşbəxtliyi üçün ən kiçik bir arzusunun reallaşması istiqamətində əlimizdən gələn əsirgəməməliyik. Və əlbəttə ki, onlar sevindikcə, onlar xoşbəxt olduqca biz də sevinəcəyik. Əminəm ki, belə olan təqdirdə şəhidlərimizin ruhu şad olacaq. Bu gün isə bir şəhid qardaşımızın övladı ilə gün keçirəcəyik. Ramid Hacıyev Suqovşan uğrunda, Suqovşanın azad olunması istiqamətində döyüşlərdə oktyabr ayının 16-sı 2020-ci ildə şəhid olan qardaşımızın övladı Əli Hacıyev gördüyünüz bu Oxford məktəbində təhsil alır. Neftçi azarkeşidir, 10 yaşı var və belə bir qənaətə gəldik ki, bugün Əli Hacıyevi özümüzlə bərabər götürək. Komandamızın bir qədər sonra başlayacaq məşq prosesində iştirak eləsin və ən sevdiyi oyunçu Emin Mahmudovla da yaxından tanış olsun, xatirə şəkli olacaq. Eyni zamanda əlbəttə ki, bizim də neftçi ailəsi adından ona xüsusi hədiyələrimiz var. Yaxınlaşırıq Əliyə, onun reaksiyasını öyrənməyə çalışacağıq. Az sonra da elan etdiyimiz kimi komandamızın məşq prosesində yaxından iştirak eləyəcək. Əli, salam. Salam. Hoş gördük. Hoş gördük. Necəsən? Yaxşıyam. Dərsin necə keçdi bugün? Çox yaxşıydı. Bilirsən də sən indi burdan hara gedəcəksən? Bəli. Neftçinin, azarkeşi olduğun komandanın məşqini izləyəcəksən az sonra. Ən sevdiyin oyunçu kimdir? Emin Mahmudov. Və bir qədər sonra Emini də yaxından görəcəksən, digər neftçinin oyunçularını da yaxından görəcəksən və bizim söhbətimiz olacaq. Hazırsan mı? Bəli. Bu çəkilişin ərsəyə gəlməsində, bu görüşün reallaşmasında isə mən xüsusi olaraq Bakı Şəhər Gənclər və İdman Baş İdarəsinə və rəhbərliyinə, eyni zamanda qurumun özünə təşəkkürümü bildirmək istəyirəm. Yeri gəlmişən hazırda da, arxada da görürsünüz. Qatı neftçi azarkeşlərindən biri olan Anar Əsədov qurumun üzvlərindən biri də, eyni zamanda Əziz Həsənov da bizimlədir. Sağ olsunlar. Bir daha təşəkkürümü bildirirəm sizə. Sizin də fikirlərinizi eşidəcəyik təbii ki, məşq prosesində. Amma istərdim Əli ilə danışaq. Əli, necəsən? Bilirsən də hazırda hara gedirsən? Bəli. Hara gedirik? Neftçi klubuna. Məşqə gedirik, məşqə baxacaqsan. Nə vaxtdan neftçi klubuna, neftçi komandasına azarkeşlik edirsən? 3-4 aydır. Yeni başlamışsan. Bəli. Bu sevgi səndə hardan yarandı? Bu sevgi həm... Emin Mahmudov yaxşı insandır, həm də ki, neftçini əvvəldən də sevirdim, amma Qarabağa azarkeşlik edirdim əvvəldən. Amma indi neftçi klubuna azarkeşlik edirəm. Necə oldu dəyişdim birdən-birə? Atam, şəhid qardaşımız Ramit Hacıyev də özünü də qeyd eləmişdim, Qarabağ azarkeşidir. Atan Qarabağ azarkeşi, sən neftçi azarkeşi. Bu necə olur, necə yarandı? Yəni, ailədə baba, əmi, neftçi azarkeşi yəqin ki olan var. Bəli. Kimlər? Əmim, babam, bir də atam Qarabağ azarkeşli eləyirdi. Futbolçu olmaq istəyirsən? Futbolçu olmaq bəli istəyirəm, amma mən əvvəldən də seçmişəm ki, böyüyəndə cərrah olmaq istəyirəm. Həkim olmaq üçün də bilirsən də, yaxşı oxumaq lazımdır. Xüsusilə də tibb elmlərini dərinə mənimsəni oxumalısan, amma ilk növbədə məktəbdə bütün dərslərini yaxşı oxumalısan, müəllimə də səni təriflədi. Necə oxuyursan, ümumiyyətlə, dərslər necə gedir? Yaxşıdır. Sinif yoldaşların, dostların sənlə necədir? Mehribansız? Bəli, mehribanıq və aralarından ən çox sevdiyim uşaqlardan biri də Siruz Abbaslıdır. O da şəhidimiz Seymur Abbaslının oğludur.
Ata haqqında məlumatım var. Yəqin ki, öyrənirsən anadan, əmidən və yaxud babadan. Onun haqqında yəqin ki, məlumatlar əldə edirsən. Nə deyə bilərsən ata haqqında bizə? Hərbisə komandiridir, tərtərdə. Yəni, çox az görürdün də atan onda, işinə əlaqədər olaraq. Bəli, həftədə atan bir dəfə və ya iki dəfə gəlirdi evə. Bəs sənə vaxt ayırırdı yəqin ki, imkan daxilində, boş vaxt olanda. Necə əylənirdi, hara aparırdı səni istirahət günlərində? Yay tətili olanda məzuniyyət götürərdi və bizi Bakıya gətirərdi. Oradan da Zaqatalaya gedərdik. Elə vaxtda olurdu ki, bir dəfə top almışdılar məzuniyyət götürüb. Oradan da bütün uşaqları yığıb həyətdə futbol oynayırdıq. Atam çox vaxt məzuniyyət götürüb Zaqatalaya gedəndə biz həmişə çaya gedərdik. Balıq tutmağa yoxsa? Orada çimməyə zada. Ondan sonra orada bir-birimizə su atırdıq. Sonuncu görüşünü necə xatırlayırsan ata müharibəyə gedəndə? Sonuncu görüşümü mənbədən əvvəl sentyabrın 18-də zad günümdə. Sənin ad günündə, sənin doğum günündə? Mənim doğum günümdə bir yerdə olmuşduq. Və o Bakıdan nənəmi və atamın dayısı oğlunu ad günündə mənlə eyni gündədir, sentyabrın 18-də. Onları da Tərtər rayona davət etmişdilər. Bəs ata müharibə olduğu müddətdə son danışığını xatırlayırsan mı? Nə danışmışsan? Son danışıqda görüntülü danışmışdıq. Dostlarınla yoxsa sinif yollaşlarınla oynamağı sevirsən futbolu? Yoxsa fərq etmir sənin üçün? Mənim üçün fərq yoxdur. Elə vaxt olur məktəbdə idman dərsində sinif yollaşlarımla elə vaxt olur ki, həyətdə dostlarımla oynayır. Özünün topun var sənin? Forman var? Bəli, həm forman var, həm də ki, Euro 2020-nin topu var. Neftçi forması var mı səndə? Xeyr. Onda bizim sənə xüsusi bir hədiyəmiz olacaq, sürprizimiz olacaq. Yəqin ki, hazırsan buna. Bəli. Əli, qeyd elədin ki, bir neçə aydın Neftçi yazar keçdi eləyirsən. Hər hansı bir oyunu stadiondan izləmirsən mi indiyə kimi, yoxsa? Xeyr. İzləmək istəyərsən mi? Bəli. Onda yaxın günlərdə növbəti oyunlar ərəfəsində səni stadionda da görəcəyik Neftçinin oyunları zamanı. İnşallah. Əli, bax, artıq məşq izləyirik. Futbolçulardan kimi tanıyırsan Emindən Savay? Bugrin, Stankovic, Laval. Sonra... Qapçımız kimdir? Qapçı... Agil. Agil Məhmədov. Baş məşqçimiz Samir Abbasovdur, oradadır. Ondan da görüşəcəksən, Eminlə də görüşəcəksən, digər futbolçularla da görüşəcəksən. Ümumiyyətlə, indiyə kimi hansısa bir məşqdə iştirak eləmişsən belə, yoxsa yox? Xeyr. İlk dəfədir. Bəli. Bəli.
Vətən müharibəsi qəhrəmanı, şəhidimiz Ramid Hacıyev 16 oktyabr 2020-ci ildə Suqovuşan uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Onun övladı indi Əli bizlə Neftçi Sevimli Klubumuz Neftçinin bazasındayıq. Əlinin bir balaca arzusu var idi, Neftçinin oyuncuları ilə, Neftçinin rəhbəri ilə görüşmək. Bu arzunu indi inşallah yerinə yetirəcəyik, alınır. Buradan fürsətdən istifadə edərik. Bakı şəhər bu təşəbbüsə köməkli göstərilmiş Bakı şəhər Gənclər İdman Baş İdarəsinə və Neftçi Klubunun rəhbərliyinə başda Raqif müəllim və Kamran müəllim olaraq minnətdarlığımızı bildiririk. Bu əlinin arzusunu gerçəkləşdirirlər. Ümidvarıq ki, bundan sonra da bizim qəhrəmanlarımız həmişə belə yad olunacaq. Çox sağ olun, dərin minnətdarlığımızı bildiririk. En sevdiğin oyuncu. Çatındı nesil. Bunun atası, atası kimi insanların hesabına bak biz buradayız. Uşağın arzusudur ki, bugün bizlə olsun, Neftçi ilə olsun. Bu biz üçün həddindən artıq böyük şərəfdir. Sağ ol ki, sən bizi seçdin. Çox sağ ol, balası. Sağ ol. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Bu bala biz üçün əmanətdir. Bütün şəhidlərin övladları biz üçün əmanətdir. Yenə dedirəm, sağ ol ki, sən bizi seçdin uşaq. Əlinin sizə bir sözü də var. Əli, nə demək istəyirsən Neftçi futbolçularına? Nə istəyirsən? Mən istəyirəm ki, nə vaxt qol vursanız, həmişə hərbi salam verəsiniz. Rica edirəm, bizlə bir dənə şəkil çəkdi. Əli, bax artıq ən sevdiyin oyuncu Emin Mahmudov da buradadır. Əli, həcsən ürəyin istəyir, da heç kimə demədən gəlsən məşkimizə. Ən sevdiyin oyuncu Emin Mahmudov da buradadır. Sualın varmı ona? Nə sual vermək istəyərsən? Niyə Azərbaycan Premier Ligasında Neftçi futbol komandasında oynamağı seçdiniz? O birisi variant yox idi ki. O birisi variant yox idi ki. Ona görə. Amma Neftçiyan böyük klubdur da ona görə. Ona görə seçmişik. Onunla topla oynamaq istəyərsən Eminlə. Bəli. Və hədiyyə də var. Bu da topdur sənə. Bu üstünə tutdu yazdır yazar. Yaxşı hayla olur. Emin çərisi bəndə olar. Çərisi də olar zaten. Bu da top sana. Bir de oyna. Oyna Emin'den.
Çox sağ ol gəldin, biz də çox sevindirdin, biz səninlə də oynamaq bizə xoşdur həmişə. İnşallah Sumqayıtla oyunu səni də gözləyirik. İnşallah qol vuraq, bir yerdə sevinək. İnşallah. Oldu. Sağ olun. Sağ olun. Belə hörmətli izləyicilər, Əli dediyimiz kimi komandanın məşqində iştirak elədi. Əli, son olaraq fikirlərini eşidək. Yəqin ki, sevinirsən. Və gedib rahat şəkildə öz dostlarına deyə bilərsən ki, mən Neftçinin futbolçuları ilə və ən sevdiyim oyunçumu Mahmudovla futbol oynadım. Mən çox sevinirəm ki, Neftçi futbol komandasında ən sevdiyim futbolçumu Mahmudovla görüşə gəldim. Çox təşəkkür edirəm ki, Raqif əmiyə də, hər kəsə təşəkkür edirəm ki, belə bir şərait yaratdılar, çox təşəkkür edirəm. Sən sağ ol, inşallah dediyimiz kimi Neftçi Sumqayıt oyunda da səni tribunada gözləyirik. Hörmətli izləyicilər, bax, belə həqiqətən də qürur verici anlardır. Şəhid qazi qardaşlarımızın ailə üzvləri, övladları bizim üçün onlar əmanətdirlər. Bax, bu Əli kimi, Əlin timsalında olan bütün uşaqlar bizim üçün əmanətdir. Göz bəbəyimiz kimi qorumalıyıq. Nə lazımdırsa, onları hansı formada sevindirmək lazımdırsa, bundan sonra da bu işin öhdəsindən layiqincə gələcəyimizə inanırıq. Neftçi ailəsi adından bir daha şəhidlərimizə rəhmət diləyirik, qazilərimizə şəfa diləyirik. Allah rəhmət eləsin. Növbəti bu cür silsilə tədbirlərdə və sürətlərlə qarşınızda olmaq ümidi ilə. Özünüzdə müğayət olun.